Elektromənfilik haqqında videoda kovalent rabitənin polar və ya qeyri-polar olduğunu necə təyin etməyi öyrəndik. Bu videoda biz molekulların polar və ya qeyri-polar olduğunu necə müəyyənləşdirdiyimizi və həmçinin molekullar arası qüvvələrə bu polarlığı necə tətbiq edəcəyimizi öyrənəcəyik. Molekullar arası qüvvələr adından da göründüyü kimi molekullar arasında olan qüvvələrdir və bu molekul daxili qüvvədən fərqlidir. Molekullar daxili qüvvə kovalent rabitə kimi olur. Molekullar arası qüvvə isə molekullar arasında olan qüvvə olur. Gəlin birinci molekullar arası qüvvəyə baxaq. Bu dipol-dipol qarşılıqlı təsiri adlanır. İndi niyə belə adlandığını düşünək. Bu aseton molekullarından birinə baxaq və oksigenlə ikigat rabitəsi olan karbona diqqət yetirək. Oksigenin karbondan daha elektromənfi olduğunu bilirik. Karbon və oksigen arasındakı bu ikigat rabitədə 4 elektronumuz var. Bunları fərqləndirəcəm. Oksigen daha elektron mənfi olduğundan, oksigen bu elektronları özünə yaxınlaşdıracaq və buna görə də oksigen mənfi yüklənəcək. Sarı rəngli elektronlar kardondan uzaqlaşır. Beləliklə, karbonun elektron sıxlığı azalır və karbon müsbət yüklənir. Bu molekul üçün yüklər ayrılacaq. Biz müsbət və mənfi yüklər alacağıq. Burada polarlaşmış ikitə rabitə var. Həmçinin Polarlaşmış molekulumuz var. Beləliklə burada iki fərqli qütb var. Mənfi və müsbət qütb. Deyə bilərik ki, bu polar molekuldur. Deməli, asiton qismən polar molekuldur. Eyni şey aşağıdakı asidon molekulu üçün də keçərlidir. Biz qismən mənfi, qismən müsbət molekula əldə edirik. Deməli, bu da polar molekuldur. İki qütbü var. Buna dipol deyirik. Hər molekulun dipol momenti var. Hər bir molekul polar olduğundan və müsbət, mənfi yüklər ayrıldığından, üzvi kimiyada əks yüklərin bir-birini cəlb etdiyini bilirik. Düzdür? Mənfi yüklü oksigen müsbət yüklü karbona cəlb olunur. Bu iki molekul arasında elektrostatik cazibə baş verir. Bu iki molekulu bir yerdə saxlayacaq qüvvə budur. Onları ayırmaq üçün enerji lazımdır. Asetonun çuyğnama temperaturu təxminən 56 dərəcə C-dir. Otaq temperaturu 20 ilə 25 arasında olduğundan, otaq temperaturunda biz asetonun qaynama nöqtəsinə çata bilmərik. Bununla belə, aseton hələ də mayedir. Otaq temperaturunda və təzyiqində aseton maye halındadır və bu, həmin molekulları bir yerdə saxlayan dipol-dipol qarşılıqlı təsirlərinin molekullar arası qüvvəsi ilə əlaqədardır. Molekullar arası qüvvə isə elektromənfilikdən asılıdır. Gəlin başqa bir molekullar arası qüvvəyə baxaq. Və bu da hidrogen rabitəsidir. Burada iki su molekulu var. Burada oksigenlə hidrogen arasında olan elektronlar haqqında düşünsək, oksigenin hidrogendən daha elektromənfi olduğunu bilirik. Oksigen bu elektronları özünə cəlb edir. Oksigen qismən mənfi yüklənir. Hidrogen elektron sıxlığına biraz itirir. Buna görə də qismən müsbət yüklənir. Aşağıdakı su molekulunda da eyni hal baş verir. Bizim qismən mənfi və qismən müsbətimiz var. Sonuncu misaldakı kimi. Bu əks yüklər, yəni mənfi yükləmiş oksigen və müsbət yükləmiş hidrogen arasında bir növ elektrostatik cazibə olacaq. Deməli, bu da polar molekuldur. Əlbəttə ki, su polar molekuldur. Bunu dipol-dipol qarşılıqlı təsirinin bir nümunəsi olaraq düşünə bilərik. Bu situasiya istisna olmaqla, hidrogen rabitəsi adlandırdığımız dipol-dipol qarşılıqlı təsirinin daha güclü bir versiyasıdır. Bir vaxtlar hidrogenin əlavə bir əlaqə yaratmasının mümkün olduğu düşünülürdü. Bu da terminin ilk gəldiyi yerdir. Amma təbii ki, bu əsl molekul daxili qüvvə deyil, biz molekullar arası qüvvədən danışırıq. Bu ən güclü molekullar arası qüvvədir. Yalnız dipol-dipoldan fərqli olaraq hidrogen rabitəsinin mövcud olduğunu başa düşməyin yolu hidrogen nə ilə birləşdiyini görməkdir. Bu vəziyyətdə çox elektromənfi atomumuz var. Hidrogenə birləşmiş oksigen. Sonra bu hidrogen başqa bir elektromənfi atomla qarşılıqlı təsirdə olur. Bizdə qismən mənfi yük, qismən müsbət yük və sonra burada başqa bir qismən mənfi yük var. Bu hidrakiyan rabitəsində lazım olan haldır. Burada molekullar arası qüvvəni göstərən hidrogen var. Bəzi tələbələrin unutduğu məqam odur ki, bu hidrogen əslində başqa bir elektron mənfə atomla birləşməlidir ki, orada bir az əlavə cazibə yaransın. Hidrogen rabitəsi üçün yadda saxlamaalı olduğumuz 3 elektron mənfi element flor, oksigen və azotdur. Tələbələrin bunun üçün istifadə etdiyi qısaltma F, O, N-dir. FONi hidrogen rabitəsində iştirak edən elektron menfa atomlar kimi xatırlayırsınızsa, bu molekullar arası qüvvəni yadda saxlamalısınız. Suyun qaynama nöqtəsi təxminən 100 dərəcə C-dir. Aseton üçün gördüyümüzdən çox yüksəkdir. Bu sadəcə olaraq hidrogen rabitəsinin dipol-dipol qarşılıqlı təsirinin daha güclü bir versiyası olması ilə əlaqədardır və buna görə bu sam molekulları nə qaza çevirmək, onları ayırmaq üçün daha çox enerji və ya daha çox istilik tələb olunur. Təbii ki, su otaq temperaturunda mayedir. Yaxşı, başqa bir molekullar arası qüvvəyə baxaq. Buna London dispersiya qüvvəsi deyilir. Bunlar ən zəyif molekullar arası qüvvələrdir və həmçə orbitallarda hərəkət edən elektronlarla əlaqəsi var. Burada metan molekulu və metan üçün 4 hidrogenlə əhatə olunmuş bir karbonumuz var. Burada quruluşu necə çəkdiyimi söyləmək çətindir. Amma geriyə qayıdıb tetraedral rabitə sicocağını sübut etmək üçün videoya baxsanız Üç ölçüdə bu hidrogenlərin karbondan çıxdığını görə bilərsiniz. Bu onlar bütün istiqamətlərdə bərabərdirlər. Karbon və hidrogenin elektron mənfilikləri arasında çox kiçik fərq var. Bu kiçik fərq üç ölçüdə ləğv edilir. Metan molekulu bunun nəticəsində qeyri-polyar olur. Beləliklə, bu qeyri-polyardır və təbii ki, bu da qeyri-polyardır. Dipol-dipol qarşılıqlı əlaqəsi yoxdur. Hidrogen rabitəsi də yoxdur. İki meta molekulunun bir yerdə saxlayan yeganə molekullar arası qüvvə London dispersiya qüvvəsidir. Bura p-tələrdəki və bu orbitallarda hərəkət edən elektronlar haqqında düşünək. Sol tərəftəki molekul üçün ən qısa bir müddət tərsində molekulun bu tərəfinə bir az mənfi yük alsaq, elektronların bu tərəfinin xalis mənfi yüklə malik olduğu ortaya çıxa bilər. Sonra bu molekulda elektronlar əks istiqamətlə hərəkət edə bilər və o qismə müsbət yüklənə bilər. Beləliklə, bu iki metan molekulu arasında çox, çox kiçik bir cazibə ola bilər. Çox zəifdir. Buna görə də London dispersiya qüvvəsi ən zəif molekullar arası qüvvədir. Amma bu oradadır. Bu metan molekullarını birlikdə tutan yeganə qüvvədir və zəif olduğundan metan üçün qaynama nöqtəsinin çox aşağı olması gözləyirdik. Əlbəttə ki, belədir. Metan üçün qaynama temperaturu təxminən -164 dərəcə C-dir. Otaq temperaturu təxminən 20-25 dərəcə olduğu üçün əlbəttə ki, metan artıq qaynamış və qaz halındadır. Deməli, metan otaq temperaturunda və təzyiqində qaz halındadır. Əgər karbon sayını artırsanız, mümkün cəzbədici qüvvələrin sayını da artaracsınız. Əgər bunu etsəniz, digər karbohidrogenlərin qaynama temperaturunu kəskin artıra bilərsiniz. London dispersiya qüvvəsinin ən zəif olmasına baxmayaraq, daha böyük molekullarınız varsa, Və bütün bu əlavə qüvvələri ümmləşdirsəniz, bu molekullarla işlədiyiniz zaman bu qüvvə həqiqətən əhəmiyyətli ola bilər. Bu sizə elektromənfiliyin tətbiqini və nə qədər vacib olduğunu göstərmək üçün bəzi molekullar arası qüvvələrin qısa xülasəsidir.